Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Baxır ki mən, mən onu çox da yaxşı bir serial kimi görmədim. Amma amma baxmağa məsləhət görərəm. Başa, mag məsləhət görsəm Black Mirror-u. Hə, amma bütün serialları yox. Bütün serialları yox da bəziləri. Bəzilərində vəbşi qatıqlayırlar məncə, bəzilərində normaldır, bəziləri qəşəkdir. Amma boynuna alçı ümumilikdə daha çox. Yox. Yaxşı seri az olur, retk olur. Nadir hallarda. Düzün deyim. Amma məsləhət görürəm. Brat, daha bir şey deyim, Netflix-də ən səviyyəli şey, mən deyirəm sizə. Love, Death and Robots-dur. Oha, o heç, ondan yaxşısı yoxdur hələ ki Netflix-də. Ən çox da ikinci seri, o robotlarla. Şəxsən o şeydir, o fəlsəfə Black Mirror çox oxşuyur. Yox, Black Mirror kimi deyil. Mənə ən çox ləzzət eləyən seri o robotlar olan seri. O pişik qatırdı gəlir. Ayrıca, indi o robotlar olan seri oxşamır Black Mirror. Yox, çox da yox. İndi bir dənə seriyası oxşuyur deyə bütün seriala baxım elə. Sabir deyim, tamamilə Black Mirror ilə o tamamilə başqa şeylərdir. Black Mirror bilir nə demək istəyir. Sən o to demək istəyir ki, gələcəkdə şey bizi məhv eləyəcək, adına da onu. Şey. Bu robotlar uzaq bizi məhv eləyəcək texnologiyalar. To deyir ki, yox, o insanlar pis deyil. Kort bilir. Onların demək istədiyi başa düşülmür, amma normalnə. Hala gedər Rahim axtaraq, Rahim nəsə pox yer odur. Özləri biliblər nə istəyirlər, belə deyim. Okay? Black Mirror da. Bəlkə sən bilmirsən nə istəyirsən. Şto? Cart, bəlkə sən bilmirsən nə istəyirsən. Mən özüm demirəm axı, mən serialdan söhbət gedir. Serial nətə canlı bir şey deyil axı, nətə bilsin nə nədir. Yəni yaradıcılar da, ssenaristlər bilmirlər nə o boyda Netflix-in ssenaristləri bilmir də nə qarmaq lazımdır. Onu demək istəyirəm. Hədə, mən onu demək istəyirəm də orada fəlsəfə dəyişir dəqiqədə bir. Netflix onu alıb. Niyə alıb? Bağ almaz da qalardı. Onların fəlsəfəsi hər dəqiqə dəyişir, onu demək istəyirəm. Dəyişir mükəmmel. Bir dəqiqə sən alıbsan patpiska, yoxsa nə? Hala yox, bir ay yenə pulsuz götürmüşəm. Amma bu arada üçünüz də bir yerdə Netflix açmaq istəsəz ortaq. Yox. Varındır, yox. Onu mənə deyən 8-ci adamsan yenə də yox. Niyə görə? Amma Şərif, mən sizdən Brazers açmaq istəyirəm, zarafat. Bizə uşaqlar eləyirdilər. Atışırdılar, hər hansı 1 dollardan zaten atışdılar, 10 nəfəri götürdülər bir dənə akaunt. Mənə də gəlir. Yəni Brazers akaunt istəyirsinizsə, buyurun. Bu mənə də məntiqli gəlir. Yəni şey, Black Mirror-a qayıdaq, Septim deyir ki, sən özündə bəlkə bilmirsən. Yəni onu demək istəyirəm ki, orada fəlsəfə hər dəfə dəyişir. To bunu eləmək istəyirlər, to bunu eləmək istəyirlər, bilmirlər. Mən bir dənə şey deyirəm, gedib baxsın. Babaşın dediyinə görə orada hər seriyanın öz mənası var, yəni müstəqil. Yox, seriya bildim, amma... Hə, müstəqildir. Amma... Mən o məndə deyirəm ki, Death Robot oxşuyur. Yenə deyirəm, yox oxşamır. Yox, hələ, Death Robot'da bir dənə ardıcıl seriya var, bir-birinin ardısı. Və mən yenə deyirəm... Ala, burada, ala, burada kinjal var, kim istəyir? Xəncər var burada. Mən gəlirəm. Amma yenə deyirəm, görəm baxmağa. Yəni ondan başqa da işini deməyəcəm, məsləhət görəm, so. Ay, nə tullanamıram mən? Amma sən oraya necə çıxdın, deyirəm mən də çıxım da. Nətər? Ha, orada. Bax gör nətər, bax, belələr deyim. Bəs ora nətər çıxdın, indi olduğun yerə? Çıxdım da nətərsə. Sən kömək və. Murat, deyərdim gəl yapış, qaldırım səni, prosto elə şey olmur. Gördün nətər çıxdım. Görmədim. Yox, boşa düşmədim. Əbləyədi, bu nədir baş verən? Hə, bir də göstər. Hədə, əl çək zombi. Hala yekə trastayam mən indi. Yox, amıq sənə tər çıxın, hələ başa düşmürəm. Aa, maq, yadına da keçən dəfə super silah axtarmağa getmişdi ya, güclü silahlar. No? Çoxlu zombilər arasında, gedək ora yenə. Gözlə, amıq, mən bura çıxmaq istəyirəm, kinjal üçün. Nə deyirsiniz, naxtıb, bir şey görmək. Amıq, necə çıxın? Ay, bələt, bu oyunu... Hala, boş ver, hala boş ver kinjalları. Yox, boş verirəm, kinjal istəyirəm. Zəyv idi. Ala, bilmirəm, virusun, koronavirusun aksiyası da deyəsən, oyunda hamının maskası var, fikir vermişsiniz? Event kimi ola bilər də, yəni. Update getmişdi ki... Bilmirəm. Mən vecimə deyil, mən qıdmıram maskam və event.
O yeni ildə olur ey bəzi oyunlarda nə bilim hamıya Şaxta Baba papağı qoyurlar nə bilim nə. A o Killing Floor'dadır Şaxta Baba papağı qoyurlar ha. Zombilere. Güya da indi event deyə. Mənasızdır məncə. Yəni da o bilmirsən. Bağışlayın qorxdum. Soruşmaq istəmirəm səni niyə elə qorxutdu. Amma bir şey deyim. Özüm deyim de başa düşürəm ki git kimi qışqırdım. Elə bir mənə həyatda kəsirlər doğruyurlar ey. Nəysə. Bu silah niyə 20 güllərlikdir? Niyə 30 güllərlik silah yoxdur normal? Bu momenti video qoyma nə olur. Qoyacağım. Bir abur ol. Mən niyə qışqırdım? Adam da belə qışqırar mı? Ay sal adam. Belə mən niyə qışqırdım? Əziz izləyicilər, siz videoda bu sualın cavabını qeyd edin şərtdə. Adam elə qışqırarmı və Mag niyə elə qışqırdı? Mag niyə qışqırdı? Mag suçu nə? Allah Rahim axtar. O uşaq vaxtı var idi, o Mickey Mouse deyir. Çevim Rahimi. Mag niyə qışqırdı? Xəritədə görə bilərsiniz. Benim basa saxlayın. Və barmaq göstərirdi ki, bilet oradadır. Hə, o Dora'nın səyahəti də. Dora. Hə, Dora. Dora idi. Dora deyirdi. Dağı görürsünüz. Dağ hardadır? Dağı göstərin. Sən də belə şey kimi, tərəvəz kimi belə gic kimi durursan və barmağını soxursan. Tərəvəz kimi. O başda 100% Azərbaycan dilinə tərcümə elədi. Rahim, sən tupoysan, səbəb sıxmasın. Ala yaxın durmayın. Məssalam. In a matter of fact, he's of yam. Haa, bu hapşum da tərəvəz kimdi sen? Haa, oradadır, dağ oradadır, dağ oradadır, elirdin hələ, o da deyir. Haa, düz tapdın. Mən bu oraya sən şəxsən baxmırdım, Doran xoşlanmırdım, mən şeye baxırdım. Mickey Mouse'a. Mika, Moka, Mickey Schmouse. Ha? Şop, şop, şop. Kaç sen, közde. Öl, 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 öl. Öl de. Öl de. Öl de. Öl de. Öl. Şu o zombileri öldürmeye lazımdı hamsını. Öl. Öl. Hala ayağına. Öl. Öl. Öl de. Tapeliyirsin ola. Akır ki öldü. Alkogol verdi özde. Gəl ay Rahim, gəl qorxma. Gəl ay Rahim, qorxma, gəl. Gəl Rahim açaq. Babaş qaçdı çölə yenə. Necə açırlar? Bunu sıx. Gəl ay Rahim, gəl. Babaş. Babaş Rahim orada öldü bayaqdan ha. Gəbərsin amma. Aha. Ay da yenə bu. Makarena, makarena. Makarena. Yenə elədi bunu. Güllərini öldürün də onu. Competition? Ooo, kim birinci öldürse? Vəssalam. Vəssalam. Burası güllədi, güllələdi. Başa düşmürəm, nəsə güclü bir şey olmalıydı burada. Elə ciddi competition yazdı ki. Amma ki, mən istəyirdim, gedim onu saxlayıb birinci, sonra güllələdim. Rakim özünü partlatmaq istəyir, nəsə bu tanış scenariyədə. Nə olmaqda? Amma ki, aa, deyir özümü kəsmişəm, nə olsun, başa vermem. Həyatdan bezmirsən, burada özünü kəsmirsən. Hayda, biz niyə bunu orada qoyduk? Zavac ağzı niyə bağladıq? Ala, run to the nest. Şunu nə qarmalıyıq? Run. Run. Uzaqlaşdı. Ala, hardan çıxırıq? Aşağı, aşağı, gəlin bura. Bu run olmadı, bu swim oldu. Amma aşağı düşməliydik, hə. Bu run olmadı, bu swim oldu, gəl. Mən hələ daxtarıram ki, haradadır. Hala yerdə lük var, Doratolov, vəsə. Ha, nə tərə çıxdın sən ora? Nə bilim, girinə. Mənim tüzaqda saxladılar, ha? Ha, bu nə deyə? Tükanlı yerdə mənim burada qoyublar, qoymurlar çıxım. Burad, mən bilmirəm, hara gedirəm, nə tər gedirəm.
Eyni yerdən çıxdıq axı, bu nətər oldu? Oh, bombam qoydum. Kırs var, yenə var var. Bax, burdan çıxdıq damıq, indi hara getməliyik? İkinci mərtəbəyə çıxmalıyıq. Yox, sən bu yerdən nətər çıxdın? Bir de burdan. Babaş, görürsən burdan çıxış yeri yoxdur. Bir de bura. Ana. Deyilmiş. Görürsən yoxdur çıxış yeri. Xiyar haradan çıxdı görürsən? Murat, mən nətərsə çıxdım bilmirəm day. Aha, tükan məni doğruyur amma çıxamıram. Qəşək bilək, qəşək, çox gözəl, çox gözəl. Dikan doğra məni, dikan doğra. Millət, siz bir də baxasınız buralarda nələr var. Bunu sıxıb baxacaq indi. Bunu sıxırdıq, nə oldu? Amıq, yenə orada dur ki, bunu sıxıb. Çünki bura... Amıq! Qaçmalısınız, millət, qaçmalısınız. Gedin, prosta işin eləməyin, mən həll elədim hamısını. Su aşağı düşməliyik. Hətta mən sizin yanınıza bıy ilə gəldim. Bək, elə burda olmalıydıq. Partlayış olacaq, bəyin de. Hə, oldu, bəyə, buna bəyə. Burdan idi bayaqdan çıxış. Zdaniyə düşdü, ə! Məsələn, sən bayaqdan çıxış burdaydı. Mən düşürəm bunkara. Aşağı düşürük. Hə, aşağı düşürük. Yarışmaq olmur indi. Ağıllısan, eləsən. Yarışmayı nəyə yiyirsiniz? Gəlin, prosesi çıxaq gedək. Onsuz da indi elə edirik də onu. Deyəm, bizim vozluğumuz yoxdur, bəs ölmürük biz. Zordur ki. Ay, prosesi test satırıq, nə var ki satmağı burdan. Rahim, gəl, bunu sıxın, bunu sıxın. Alaram partladandan sonra su qalxdı. Bunu sıxın, amıq, bunu sıxın. Siyor. Gəl, Rahim, gəl, gəl, yetim qalasan, gəl. İndi Rahim olmayacaq da orada, Rahim olmayacaq da orada. Zombi olur, gəşək. Oy bilə, yazıq. Bu niyə zombiyə döndü? Rahim, dayan. Gəşək, batısı qaldı bizə. Babaşın fikirləşdiyinə bax, ey. Niyə öldürdün, tufoy? Dərmanı tapmışdı axı. Bu stop dedi, o da stop elədi. Yoxsa zombinin ölmüş bir şeyin... ...dara vurdu. Eşdin o da deyir, Jade. Sırası Jade fikirləşir. Valla Jade'in qarda. Mənə! Mənə, inanırsınız, ölməsinin səbəbiz olduq. Qapısını bağladıq, havasızlıqdan öldü. Bir dəqiqə, bu tufoy niyə öldürür ki onu? Onun dərmanı var idi axı bunlarda. Yox? Çatdıranmaz da, Jeff, so. Pox yedir. Həcanlaşdı. Jeydə hələ işinə demə, qayıt cəhənnəm ol, gəl deyir. Həb, deydi birinci Ayda. Yox, gəl gidə deyə, əksdə deyək ki, qardaş. Ay, qardaşı, kurortdadır, bülət. Gəlin bura, gəlin, gəlin, gəlin bura. Beni sıxın, beni sıxın, beni sıxın, beni sıxın. Sıxdım da, sıxdım. Sizin canınız neçədir? Canınız neçədir sizin? Məndə 175. Bir dəqiqə. Gözləmirdim o Rahimin ölməyini. Ə, yox, indi gələk çöt. Gələk çöt, özüm keçərdim. Ə, süpürülür, mən bundan sonra özüm keçəcəm tək. Gəlin Ceydə deyək ki, qardaşın son vəsiyyəti birlikdə olmağız idi. Yox, deyəcək ki, qardaş... Nə deyir, ə, deyir... Breykenə danış, nətər öldü. Nə danışam, amma öldüm daha. Əlimdə qaldı. Hə, 2 madə 50 qəpli quruş qazat deyilə, əlimdə qaldı deyə fiş eləyəsən, yola verəsən. Valla, elə oldu da, başından tutmuşdum, qıdıldı. Özə söz vermişdi ki, Rahim ölməyəcək. Ayda, Ceydə söz vermişdi. İndən sonra sadəcə Ceydə yaxın gələr, ondan sonra. Şö, bundan sonra Ceydin düşbərəsizlikdir. Allah, yox, deyək ki, şeydir da. Sonra Ceydin düşbərəsi əldən getdi. Nə? Düşbərə nədə ki, amma düşbərə pişirəcəkdi, o da... Sıqa. Bülə.
Dediğin şeyin absürtluğundan bilinir ki ne hakkında danışırsan. Amık düşbere. Ne dedi ki düşbere ettin ha? Düşbere demiş, evde düşbere var, gelmişirim. Düşberen ças mı? Ayda Jayden düşberesi senin ağzına da ne istiyorsan benden. Ooo eşe. Mağın istediyorum. Ya mağın istediyorum da. Mağın istediği Luboy evden bir gün çıksın, Luboy moment gelip o düşberadan alıp gelebilir. Ay bu ne? Ay gelin şu. Tam olarak da ben seçersin, tam olarak. Gelin, çattı sizcesiz. Yer karantin uzattılar ya gelin. Uzattılar ama SMS'i yığıştırdılar. Be. Bunu sıxıram. Mən də bunu sıxıram bir vaxtdan. Nə tələb var? Susun. Dənizə getməyə icazə var ha. Pox yeyəcəm də sizlə bir də 10 keçsəm. Breken. Nə tələb öldü? Sardım. Soxdusun da. Ala, o Rahim çölde PB içen değildi o, Coca-Cola. Oo, birisi ölen ha. Bula, öldü ya o. İndi dərk elədim. Pox yaram sizden bir de 10 yaramda, deyirəm ben bunu size, bir de deyirəm. Tercüme elə, Brad. Səsləndir. Səsləndirəm, septim s***. Getdi düşbərə. Aa düşbara gev özünüz. O ne da? Üzüm eyler bize. Yes. Ne baş verir? Bize action. Hakkı. Hazabet action. Hazabet action. Action. Defend doktor ne bileyim zurna. Aa şey var ya bir tane. Olo. Ne support dolu ağzımın içinde. Kimisi korumalıyıq deyən. Bile buranı. Bile öləcəm. Yox ölmədim. Hala. Silahları varsa götürün millet. Bak bunun silahı var idi deyən. Bunun silahı var. Silahı var bunun. Götürün. Al. Ay bile babaş. Sorry. Ala götür bura. Ha götür tavucu. Ala burada bir tane can verir de gəlin tez elə rədd olun kömək eləyək. Bir de var. Çəkil. Ala zombidir, nə adi zombidir. Gəlin bura. Ala can verir de bu xiyar. Mujikdir ne de, majikdir ne de. Night is coming. Hala bir defa da gülleləməmişim oyunda. Gəlin bura. Winter is coming blood. Baba Mark, qabağa gedəsən belki biraz. İnanmıram, açın qapını. Kimisə qalxdım bilmədən. Babaşı. Okay. Sağ ol. Aa gözde şeydi, bu deri içeride işe yoktu, inanmıram, 100% var kimse. Brat, geceye düştü yine. Normal iyi. Ala burada zombiler var. Ala gözde de. Bir dakika. Rescue Zare. Zare kimdi ola? Ne deyir? Ala doktorun adı da Zeri. Ama ki yiyecekler beni indi. Kömeliyin. Neyse ben poxu buladım yüzüme. Gedirəm. Murat sen poxu buladın da. Burası da mesele odur ki sen ancaq bulaya bilirsin. Başka iş. Murat sen eve getdin gizlənək də biz evde. Ayda, ben gittim ki axı. Amık. Mənə təkov getdi zalovun içində. Aha. Dal idi məni. Mən şeye gedirdim, narıncın dalınca.
Biz indi hara getməliyik? Mən evə girdim bu akşam. Mag basılı saxlayarsan beni. Elə bunu bırak, elə bunu bırak, elə bunu bırak. Uf. Amma dağımıza düşdülər. Tez ol bunu vurmalıyıq. Öləcəm yoxsa? Beni vur. Sattım özüm. Mənim gəldiyim yer aslında daha yaxındır. Bəlkə bura gələsin. Fuh. Fuh. Bunu vurdurdun qəşək. Babaş sen de yat bir dənə. Gözlə bir dəqiqə. Harda ola burada klavat? Atari oyunu var burada. Nə zor. Ala o ha. Eventdir. Dying Light Hellfire. Yatın yatın. Babaşın yanına geldim ben. Ha bunu sıxmalıyıq okey. Gel bura. Bura daha yakın bir şey həm də. Gedəcəyimiz yerə. Dayı. Zeyrəni xilas eləyək. Getdi Rayson evinə hücum eləməyə. Mən hələ də kefim yoxdur. Çünki mənim tipsim yoxdur bləd. O hələ də yadımdadır inan siz. Harry up. Bir gecə rahat palit eləmədən yıxıldıq, yatdıq deyir indi Harry up. Və Harry up desəydin yenə gecə-gecə gedərdik. Abi, of. Hala başka giriş axtarmalıyıq, yaxşı. Rice düşmən də öldü. Hə də düşməndə də arada tapşırıq verdi elədik. Cındırıq elədi. Cındırığına cavab olaraq cındırıq elədi. O da bizə qarşı niyə cındırıq eləyir? Daha böyük cındırıq. Rahim niyə öldü bir də yadıma salın? Çünki da yoxsa. Ala Rahim getmişdi bu gecə bizi yeyənlər var ha yekə belə krab oxşuyur ha. Aha. Pivə ilə babat gedər ha. Bax onlar var ha. Onlar elə bil ki onların yuvasını partlatmağa gedirdi bombaları götürüb Rahim. Yolda onları yedilər. Rahimi də dişlədilər. Mhm. Rahim. Onu sağaltmaq olardı. Oyun prosesi şeylərdir. Yox, sağaltmaq. Duyğusallıq verdi. Və bir dərdə səbəb və bir dərdə səbəb oldu ki, Zeytlə bir yerdə olamayaq. Bəhanədir bura. Zeytlə bir yerdə olamayaq. Hələ gəl çıx yuxarı az danış. Ceyd ha ceyd yanıq gələ yanıq. Hə yanıq. Nə olsun? Bir dənə elan verək də bu videoda. Mag özünə girlfriend axtarır. Özünə Jade axtarır. Mag özünə Jade axtarır. Magın Jade-i olmağa hazır olan ehtiraslı kişiləri dəvət edirəm. Axtım Rays. Şey, Deep Note adınızı mütləq Jade olaraq dəyişdirməyiniz vacibdir. Bəli, Mag sizə Jade olsa desə təəccüblənməyin. Ala, bab, Mag, bu bizə maradı. Dur, cəhənnəm ol, bildim haradı, prosto çıxamıram. Yox burad ora deyil soxuram. Ora deyil. Oxşur çıxmaq yol. Yıxıldım yenə 15 qəpəm qaldı. Əsəbləşmə. A siz çıxın bunu vurun mən. Hə də elə də onu. Yox yox hayır. Yuxarı bu çıxmalıdır ölük. Bu left F4-ə döndü. Ala güllə töküldü üstündən bunların. Oğraşdım, mənə biraz tez eləyin, zombilər ətrafımı elə basmıyor ki. Bir dəqiqə, yuxarı çıxmalı da ölürük biz, nə qarmalıyıq? Brat, yuxarı çıxın, məhliyə düşməliyik. A, bilə, öldüm mən! Mən də, niyə? Mən, bir xəpə ilə kim vurdu məni? Güllə. Yiyirlər, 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 yiyirlər. Nuş olsun. Yiyirlər, yiyirlər, yiyirlər. Nəyi, brat? Çox düşmələ. Mən yiyəcəklər, mən düşmələmi yiyirlər, bilə. Mən də küpərən deyim, mən də gürcü xəngəldi. Gürcü xəngəlimi yiyirlər bu lət. Ay Allah. Və deyirsiniz ki, 10 saniyəm var, mənə babaş çağırdı. Hələ 2 saatdir gəlirəm, çatamam. Dur, süpürür babaş. O, şimdi mən onu tapancayla öldürəcəm, yox. Allah, öldürmüşəm, daha hamısı qırılıb qalıb. Ha, pis olucu. Onda qaldı bir də məhləyə çıxmağa. Məhləyə çıxmalıq bir də. Belə. Hala deyir kırşıya dırmaş. Belə. Kırşı? Gözəyim qarmaq aranı tutur.
Get görüm ona. O gizlin silahdan ötürü getdiyimiz yolda mı? O deyil, yox. O başqa. Oxşuyur. Oxşuyur, ha, o deyil. Kopyasıdır. O yox, deyil. Deyirəm kopyası demirəm odur. Nə qədər konteyner var burada, drop konteyneri? Niyə işini götürəmirik? Çünki camatın bazasıdır, yüce götürüblər. Deyib, söyəcəm da indi. Allah heç nə, girdim bunları zorladım. Deyib, qal orada bilet, qal orada. Xeyli loot var, amma lootdan əvvəl adamları öldürürüm, qoy birinci. Tam yuxarı çıxamayacağım buradan, heyf. Bir dənə adam qaldı, onu da tapamıram. Harda? Fay bilya. Əsəbləşirəm, evirə ucun. Vso. Gəlin, çıxın, kırşın. Nəyəsə, bunu vurdur, sən canım, mən əsəbləşirəm ucun. Gəl, ay babaş, gəl. Gəldim. Hayda, safe house'da B görsən verir, yoxsa görsən yoxdur? Oh, qəşək şeyla gəlindi, bax. Rais, Raisin bazasına gəlmiş, ya başarısına Raisi öldürəcək indi. Rəhmətliyin, ayo. Rəhmətli yox, ya bura, indi rəhmətli. Oh, yəni, bax, qaralacaq, qaralacaq ekran. Dismiss? Yol hardandı? Aa, millet plasa su kaladığımız yer şey dediler, istifa edildiler. O xüsusi təşkilatı bağladılar, indi oranı partladacaklar prosta. Oranı yok, buranı. Hə da, buranı da, buranı. Allah 2 saat 2 gün vaxt verirlər 48 saat. Yol buradan da. Allah story modu 3-də 1-ni keçmiş. Ya hələ bu nə danışır? Bu sona yaxınlaşır. Gəlin. Bəlkə saytları saymır. Saytları keçməmiş. Yollara görə də. Sayda ayrı şeydir amma sayda ayrı şeydir, Nəm story yazır. Story 29 dərəcə faiz. Məsəl üçün Tomb Raider'ın... Gəlin, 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 açın. Tomb Raider'ın kimsində elədir. Saytlar da sayır şeyə, faizlərə. Amıq, bunu açdım, haradasınız? Mən də donubdur, heç ağa getdim. Mən fikirləşmirəm ki, biz tullanmalıyıq. Vso. Ay maşallah. Yep. Davay. Aç onu, aç onu halk. Davay bulyak, uf, ha, şu. Güçlü sən əsən. Gözlü adam var, silahlıdır. Öldür. Ala başından meşdəki başını kəsəsən də bunun. A, ulduz. Davay, maak, maak, davay, maak. Öldür, öldür. Mənlikdir bura. Gözlü amak burada dalaşır. Gəl şot qoyaq. Gəl şot qoyaq, babaş. Yaşot qoyaq. Aldadırsan, gəlsin şapalaq. Mag yoxsa adam. Mag adam deyil, mag yoxsa adam. Öldürdülər məni. Uf, dərdə bax da. Amma mən bir dəfə öyrə gəlirəm. Bülət! Mən pulu magın üstünə yazmaq istəyirdim, amma yaxşı ki yazmamışam belə gedişinə. Qırağa sıxdı məni su. Bilət, orada qaçmağa yer yox idi. Mag, ey babaş, gördün bunu? Uduzdu, gerdi sən... Ay, bilət. Ay, Allah, qarnım ağırdı. Cındırın əlinə kitaha baxı, qoyan kimi cami yarısı gedirdi. Əlindəki ən sadə silahdırsan. Gəlsin, silahım da zəifdir.
Evet, sadece güçlü silah da vermişim, ne bassın. Evet, silahım zayıf mənim. Gel bir sene kadar, gel tapancanızı götürüp headshot koyardım. Ben niye tupoyla deyirdim? Sen öl. Tapancanızı çıxarda headshot koymak lazım. Valla ben el adım çok rahat öldüler. Noobsan da d**san da tupoysan da ne diyeyim? Abi çünkü ben bir defa el rahat öldürmüştüm. Rahat öldürmüştüm özde. Bu p**s özümlüydü. Mal bildiğin sürü az çalıştım, daha az çalıştım. Ama çok da özümlüydü bu Muraj. Hara gedirik işte. Ayaklı, yani siz çorsuz hara gitmeye lazımdı. Ben başka yere gedirem, sen çordan gelmiş işte biz öyle. Gel de bura. Bak bura. Bura oradan gelmiş ya biz. Olabilmez. Yok ha, orada ha biz o liftten gelmişik. Bura lazım bize 100%. Aş görüm dal. Düz yolu koyup bunların arkasıyla gelelim. Gelin ha arkamıza. Aha düz yol hanı. Bey aşağı düşmeli. Oh sorry onda brat, onda sorry. Brat biz ya. Yukarıdan bir lekenden kal, kırşadan gelmiş şey evin içine. Bildim. Mark dalaşmak sen gel dalaş. Dur gözle göz dalaşacağım gözle göz. Ağlasa köteş. Natari ya dostun. Koşun geldi bile. Suki bile ya söçtüm. Ya siz neyse sıkarda denize düştünüz aşağı. Plakenle. Oh, drop yoktu. Plakan ardadır millet. O rifle ammo var burada kim istiyor? Ben ne olur, ne olur bize Zeyd ölmesin, ne olur Zeyd ölmesin, ne olur Zeyd ölmesin. Ama bu Tolkaya bakın diye ağrıyor. Sen için saklıyorlar orada Tolkanı. Oturum diye. Sen özün teklif eledin. Burad, yani sen o zarafat eləmək, başqa zarafat eləyə bilməzsən sən, çünki sən tanımıram mən. Yox, yox. Mən sana tanımıram. Burad, sən alkaşsan, sən alkaşsan. Bəlkə mən alkaşlıq mənasını deyəsəydim. 100%. Dur, sıfır burada, mən sən tanımıram. Oyda, maçete. Mən də malatok verdim am. Kiməsə maçete verir, kiməsə malatok verir. Gəl, mən sağa verim də onu mən. Verdim. Bunu drop eləyim. Ya da vermiyorum, hoşuma geldi. Ama zaten kızıl bıçak verdim sadece, götür. Kızıl bıçak istemiyorum. Aa ne kızıl bıçak, hayır. Koydum kızıl da orada. Kızıl bıçak yoktu. Yoktu. Yoktu kızıl bıçak. Ya sen ben götür bir şey, ha gel gittik. Vse bled, yandırıcı maçetem var. Allah kaşe silah attım, götürün biriniz. Güclü silah atmışam, güclendirilmiş. Gəlin götürün. Budur. Hə, yandırır. Aa, burada insanlar var, gəlin. Ana. Dalaş da bura, dalaş. Okay. İkisini də öldürdüm, gəlin. Avtomat var. Sən ora nətər gəldin? Pilləkəndən çıxdın aşağı. Hə. Yaxşı. Avtomat götürdüm birindən. İkinci avtomat. Kulağımın dibinde nəsə dəydi. Aynen, mənə vırdılar falan. Necə düşdü ora? Şöyle bu. Ala ne oldu, qutardız? Aa burada polis rifle var 184. En güclü 184 vurur hələ ki oyunda rifle. Mənə sağaqda səbiş. Öl elə. Ne olur. Yaxşı. Pajalusta. Pajalusta. Aa, ah, gel mən qaldı da brat. Oradadır, yerində öldürün birinci. Ata qavaqda, ailə riski çıxdı, divardan çıxdı, evdən, qapıdan. Qaldır məni, gizlənək. Özdür. Öləcəm mən də. Brat, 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 16-15, brat. Gəlirəm, oradadır. Bled! Gəlirəm. Nətər! Su başdan vururam. Babaş, qaldır məni, 8, 6, 5, 4, ah, ah, ah! Mən də qaldırım biriniz. Bled, əsəbləşdim, canımı təzədə yüz eləmişdim. Ölmür rəis. Nəzər almamışdıq, burdan çıxacaqlar. Ay yox, bled, başına vurum, ölmürüm rəis. Öl elə.
Yağın öyle şu kafanı. Ha, alamadı kumbara da var. Hemen kumbara işletmir hem. Kabahta da 3 nefer var. Kömeliyim ha. Deyene hemen de kumbara var. Bir dakika, military rifle ne? Ne patlattılar beni? Olsun sen kumbaranı ittiyorsun. Sen kumbarayı ne patlattın? Yo yo yo, ben kumbara atmadım. İndi attım. Gel kaldırın beni, öleceğim indi. 20 saniye. Amık biriniz kaldırın beni, 20 saniye. Çok kabağa gitmişsin. Amık gelin biriniz tez kaldırın da. 15 saniye. Hardasan? Ha. Öyle bilem çok kabağa gitmişsin ha. Ne kadar rifle ammo var burada? Flying Stars nerede ben götürdüm? Zor şeydi. Patron doldu. Diye ne Flying Star nerede? Şeyde atmasan o. Yok bu nasıl farklı bir şeydi Burad? Attığın şeyin prosod olduğunun 4 varyantı var. Biri dondurur, biri ne yapar, neyin yerine. Degik. Soğuş gelmiş ha. Sanki. Yakı yakıyım senin şeydi. Gel. Baba sen gözdürüyor biz. Niye? Beni çünkü sıkasın. Burada... Rat bunu sık da. Bastıram da gözlüyün. Aha. Kotsten. Uf. Hekim geldi. O da lajbi. Bence de. Rat deyir, mənim üçün təhlükəsizliyi yoxdur da. Ama azından araştırma menden ölmesin. Bak ben çok öldürürüm. Sen esas gelirim. Her şeyde. Hakim doktor arası çatmalıdı. Öldü bak. Bir şey. Üreye tuttular. Yok. Ne? Bizi tuttular. Teleport elədiler bunlar. Spawn elədiler. Rifle'm var uğraşdan, amısına döyərəm. Nə olsun ki çoxsuz, biz də 3 nəfərik. Polisdə say 3 yarım. Şey, doktor. Abre, abla, abla, abla. Fırat, orayı sevsem ne arayacağım? Eğri koyup düz danışacağım bunu. Ahırda da bir silahımız var. Götürürler, burada bütün bizim neyimiz var. Evet, ölürüm ya sevden. Ne olur eşitlerimiz götürmesinler. Sen ölersen ben size nahalı vur. Deli et, yıkıt, ne bileyim. Oo, mahını kaşamağındı. Kaldır ağa. Ha, dalaşırıq yumruğuna. Yumruğuna dalaşırıq, sakin ol. Şehir danışır bu. Snake in the grass. Of birini koyduk. Amerika'ya söz diyen varsa ne sen? Ha? Ha, o satkınıymış sendi ben en baştan da. Yok, Mırt öldürdü. Ki niye icaz veririz mevru? Ha. Mənasız bir qəhrəman dərsində şey, reis. Çox mənasız. Ona göre öldürəcəyik. Abi bir an söhbətə bak deyir, lose control. Siz Amerikalılar bunda yaxşı. Bir dən vuran kimi lose control edib əsgərlərini öldür. Dalbayob. Bir de oyun demək istəyir ki, yani Amerikalı. Aynı. Arena. Zombilerden. Allah zombiler.
Özde yumruklarla. Ay çaşk yumruk şey olsaydı event çaşkı. Aa tişanlara getirin, tişanlara aparın. Bir an koyun tişanlara getirin. Ama yumruk eventini kaytarın indi tez. Elə yeni tişanlara girsinler. Tişana değen kimi bir defa öldürürler. Murat ben yerden turba götürdüm sizi bilmiyorum. Aa sonra bir de yerde şeyler var, ıslaklar var. Allah işlediler ki. Yorulmuruq, qəşəy. Ha yox, yoruluruq. Heyvan kimi. Medkit də yoxdur ya, ay bülə. Medkitimiz yoxdur. Yerdə sal. Yox, hə, sən arenaya salıb, hələ medkit də verib ki, ala. Heyf, bizə yəni onu demək istəyirdim, heyf. Amıq, zətə mən şey tapdım, atılan bıçaqlardan. Ay, sən mən tapdım. Amıq, çəkilin! Partlatmaq olar onları, bir yerə yığın onları. Left 4-dəki şey var məndə. Anı partlat da. Neçədən adam öldürmüşsünüz siz canı? Göstərir ki. Gəlin də onda. Amıq, onları bir yerə yığın partladaq. Bura yığın, bura yığın. Bey bey hamınız gəlin. Ay bilə kutunun içində spawn olurlar. Kutunun içində qəşər. Bey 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 gəl. Sio qəşər partlatdım mən kurtoyam. Gəlin obisi üçün də yığaq sio. Kamuflajı açam açmayayım. At at zor. Haydi otağımı kamar girdi ha, kamar girdi otağıma. Burası da vaxtı azdı. Oha tişana saldım birini qəşəy. En çok mən öldürdüm sonra mağa qeyni yok. İkimiz bir yerde öldürür en çok. Aa burada var, burada var medkit tapmalıyıq. Deyir var medkit. Konteynerlerin üstüne bakın, orada həmişə olur. Bu da soy. Aa zırt pırtlar tapdım, zırt pırtlar. Zırt pırtlardan mən də tapdım. Zırt paketdir. Aa bir dənə də şey patlayandan. Zırt paket, zırt paket. Nə oldu ye? Ha bura getmə, ha bura getmə, xəritəyə baxmırsınız siz. Ala burada indi vəhşi çıxacaq, 100%. Şo, gəlin hamınız bura. Poğa çıxacaq indi 100%. Bu bilə maçet tapdıq yerdən. Ən yekəsi gələcək ya da ən yekəsi 100% nəsə bu tapdıq. Məncə gecə yeyənlər çıxacaq. O bilə. Nəsə poğa çıxacaq da nəysə. Tak, o nədəsə yüzə çıxdı poğa. Yüzə çıxdı. Oy bilə, oy bilə. Juggernaut bilə. Anan. Aaa! Başlayan kimi niyə mən vurdu? Oy balim, bir dənə qol. Mən bıçaq atıram şəxsən buna. Brat, burada bomba var. Aaa! Tez olun, bilət öləcəm. Tikanlara niyə şey eləmişsiniz onu? Aa, fişo partlayacaq da partlatacam indi. Fişo partla, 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 öl. Ölmədi. Tikanlara vurun ha, qoyun tikanlara geçsin. Aa, tikanlara şey eləyin onu. Aa, açsa, açsa, septim. Aha, nax, nax sabahlava. Aa pişir pişir pişir. Aa fişo çağırdım. Kıdış kıdı. Uy bila. Yee görsen kakanla karır çağırabildi. Ala noobdu ki ala bu. Amık bu left 4'teki tank. Hadi sakin hadi. Öldüm. Öldüm.
Septim sen ölme. Septim ölme. Septim. Öldüm hadi. Hamımız öldük. O bile kimin çocuğu? Kim sen çocuğuz cepte? Black niye başlayan kimi biz şey olduk? Zombilerin ortasında olduk. Ne tip oyluktu? Aslında xıda xıda gəlir tərəf. Ha, mən deyirəm bu oyunda çox mənasızlıq var, sən öl. Prosto durduq yerdə bizi zombilər akrojat elədi. Çox mənasız idi. Şeydi, nə pasın zombilərdi? Ay yox, bunlar yox idi. Durduq yerdə gəldilər. Amma ki, mən buranı lootluyuram, birdən medkit çıxar. Nə olar medkit çıxsın? Aha, noş. Bir dənə az qaldı, babaş, onu da sən qutar axırını. Mən öldüm. Ərbis tutdu. Valla yox, virus. Hə, indi o bir uçsili çıxıyor. O yekədən bir dənəsini də çalım da, nə olar? Ləzzət elədi. Asant idi özdü. Öz əliylə. Öz ağzıyla bəlas. Gəl, gidə yenə versin. Zırh paketini necə işlədilər? Ola medkit verdi bir dənə. Biri bas, biri. Ola medkit verdi uğraş. Gəlin burada. Götürənmədim. Ha, yox. Bu şey çıxmadı. Kim gəlir? Özü. Bu hərəkətlər çox mənasızdır. Basam. DJ'ye basam ama. Davay, Crane'a bir tane bassam. Biz kendi belə gəlir, hər səfərində bunun bir tane yumruq tutsa, bu əskərlərini vursa, azalacaq denə. Bu yaradıb virusu. Yox. Prosta deyir ki, bizi göndərən bu GRA əslində virusu silaha çevirmək istəyir, səni də istifadə edir, loxlayır. Və 100% da düz deyir. Sıfır şübhəm var ha. Birini Kirin. Boğazından, birini ayağın... Oh, maçete ilə, oh, getdi. Ay, biz niyə belə oynamırıq? Bir də Uf, kayf! Əsası droları öldürməyə, o birisini öldür əsası, raysi. Bir dəqiqə, olmazdı ki, birini səbi şeylərdə, birini mən, birini mahv. Ay bilə. Və öldürmürdü bunu, nə oldu bilə? Öldü. Bilə, yazıq həkim, ay bilə. Özə şey oxşur, o Half-Life 2-dəki o doktor oxşur. Ay bilə, əlini yandırdı ki, qan getməsin. Əslində, ən tipoy bir hərəkətdə zaracın yedən sonra öləcək. Bir gün sonra öləcək o. Bağışda, amma meydinin şey kimi... Hə, nəsə. Eləmədi, mən də... Hə, bir güllənə heç biri, o güllərdən heç biri dəymədi. Yox, çünki çolaqdılar. Biz orada rahat öldürə bilərik. Ala, nə competition? Aa, competition vaxtıdır, sən canım. Abla. Ay bilya hadi. Onun problem yazsın.
Tez ol haa. Shit. Shit, давай, shit. Ha öldüm ha. Ha slok oydu yıkılan. Ben de yıkıldı. Ha vsyo, ben sizin əvəzinizə vurdum. Bu da zorsan bu. Pox kimi yıkıldı qəçimizdə. Sen öl. Ha öldürəcələr. Mən bu dəqiqə bilsiz nəyin dərdi? O çox qıraqdan çox babat görünürdü ha. Ay belə. O qıraqdan. Ay ola necə də kayıp görünürdü o. Mən tək qaldım burada. O bilə ət parçaları, o bilə. Nəd, mən deyəsən çox arxada qaldım, yoxsa necə? Mən də Jamaqın yanındayım. Mən odum. Okey. Ala mənim əşyalarımı anı, əşyaları anı. Deməki sıfırdan. Vurun, bunu vurun, bunu vurun, bunu vurun. Əşyalarımızı əlimizdən aldılar xiyar. Vur bunu. Bax, heç zabrali, vəsə. Tanikdədilər. F f f f f f. Babaş bura gəl, babaş bura gəl, babaş bura gəl, babaş düş aşağı, babaş qalxma. What the hell? Amma silahımız yox. Babaş, babaş, babaş. Beni sıx gəl. Babaş. Gəlin, gəl. Sev eləyək, tamam, bezdim. Ma ləzzət elədi əksin. Silahlar getdiyim, əmrəyim ağırdı. Ya yox, qaytaracaqlar. Qaytaracaqları biz qaytaracaq yəni. Bir pox da vermirlər də indi. Bülət. Qaçırıq, qaçırıq, gəlin, qaçırıq. Tərpənin. Valla biz de virusa zombiye dönürük ya git gedə. Hadi ha. Oyun hakkında dönüşey daha ne zor olurdu. Özde dönüşey de idare eləyə bilək. Başlayaq adamları yemeye. Ay qaçamırıq et ancaq şey eləyə bilik. Yeriyə bilik. Pampersin dolub çünkü. Hadi. Bir de tutur. Hadi tutursan tut dedi. Antizin yemək lazımdır. Antizin yoxdur axı, tapamamışdıq. Əlçə, zombilərdə bax. Amıq, tez tərpəməyin yolunu tapdım. Necə? Dönün və probeli basın. Belə, uvrok eləyir. Polis maşını, o uğraş silah götürərdim. Ala, onsuz da oyunda nə güclü silahlar götürmüş hələk. Gözünün nəcırırsan. Haydi, yenə tutdu bunda. Düz damatın içində tutdu özdə. Bula idarə edildi. Zamat deli bratıcı. Bir dənə oyun var deyə bilmirəm, görmüşsünüz yoxsa yox. Orada zombilər dişləyir, orada da elədir. Prosto zombiləri idarə edilməyə öyrəm. Brat, Attack of Titans deyə o. Yooo. Oberl orada oyunu oynamışsınız biriniz. Ay bül ya, əsəb eləyirik, əsəb elədi ucu mənə bu. Başa düşdüməyə sən dönüşürsən, nəsi, mən nəsi sən dönüşürsən deyə. Nə baş verir? Hold space. Teleport oldu. Yox, space eləmə, qətdiyən space eləməyin. Shit. Yuxuymuş hamısı falan. Ha, Brecken gəldi, bunu götürdü. Derin ağırmısansa, Rice yaman qızıb. Heç də, postlarını kəsdim. Adamlarının yarısını. Ala, biz aparıb bunu hansısa həkimə verməliyik, həkim də özü poxa düşüb. Belə get-gedə maraqlı olmağa başlayır ha. Silahını verəcəyi bu görəm. Qaytaracaq. Mən də gedən getdi, sizə deyirəm. Nətəri?
Məncədən getdi. Məncə yox. Bağa telefonu da təzdən verdim sizə. Gedən getdi, deyirəm. Ha, save eləyik, mən təcə çıxıram. 16 amma save elə, amma save elə. Valla, butana əşyalarım hamısı buradadır. Oh, qəşək. Bütün əşyaları, of. Macet arenadan. Şö, brad, şö, uy bilə, uy bilə. Millət, biz oradayıq.